Baxıram dünyanın bu gərdişinə, dəli bir ağlama keçir könlümdən. Fələk rəvac verdi namərd işinə, dəli bir ağlama keçir könlümdən. Torpaqda haqqı var axan qanın da, bir nərin qolları düşüb yanında. Müqəddəs şəhidlər xiyabanında, dəli bir ağlama keçir könlümdən. Yanmadım ömrümdən keçən illərə, baxıb məzarımda solan güllərə, söykəyib üzümü qərənfillərə, dəli bir ağlamaq keçir könlümdən. Dünyanın sükutu bu daş qəfəsdə, köksümdə qövr edib hıçqıran səsdə, toy libası geymiş bu qəbrin üstə, dəli bir ağlamaq keçir könlümdən. Mənası biriymiş toyun yasında, bu qara zülmətin ağ libasında. Durub haqq evinin astanasında, dəli bir ağlamaq keçir könlümdən. Bu qəlbim ovunmaz sınıq saz kimi, dərd də gülə-gülə gəldi yaz kimi. Allaha, Tanrıya ehtiras kimi, dəli bir ağlamaq keçir könlümdən. Bu qanlar töküldü bu torpaq üçün, çarmıxa çəkildi alı haqq üçün. Bu qəmdən silkinib yaşamaq üçün, dəli bir ağlamaq keçir könlümdən.